Salam, hər vaxtınız xeyir olsun kanalımın dəyərli izləyiciləri, əziz şagirdlərim. Bugün bildiyiniz kimi OTK-nın say etibarilə 7-ci sınaq imtahanı idi. Mən bugün sizə 10-cu sinif buraxılış imtahanına uyğun olaraq sınavın izahını verəcəm. Gəlin baxaq birinci suala vaxt itirmədən. Qələmi tənzimləyək. Aha, qələm normal. Deyir ki, cümlədəki sözlər barədə yanlış fikri müəyyən edin. 100 illər boyu Azərbaycan üzərinə müxtəlif yad ellilər hücum çəkmiş, onu dönə-dönə talayıb viran etmişdilər. İsmi xüsusiyyətlərini daşıyan sifət düzəltmədir. Baxıram ki, burada yad elli sözündən bəhs olunur, amma yad və el sözləri birləşdiyinə görə bu mürəkkəb sözdür. Düzəltmə söz deyil. Ona görə 1 yanlışdır. 1-ə çıx qoydum. 2. Düzəltmə mürəkkəb quruluşca mürəkkəb olan feili bağlama zaman məzmunu bildirir. Baxın, burada sizi çaşdırıb. Dönə-dönə burada dəfələrlə mənasındadır. Dəfələrlə mənasında da olduğuna görə, ona görə bu zərfdir burada, yəni. Dönərək mənası, yenə də deyirəm, AA şəkilçisi feili bağlama görürsünüzsə, araq şəkilçisini qoyun yerinə. Əgər alınırsa feili bağlamada, alınmırsa, dəfələrlə sözünü qoya bilirəmsə yerinə demək zərfdir. Demək 2 yanlışdır burada uşaqlar. 3-ə baxıram, bütün əsas nitq hissələrinə aid nümunə işlənmişdir. Baxıram 100 saydır burada. İl isimdir, Azərbaycan isimdir, müxtəlif sifətdir, yad elli də sifətdir, hücum çəkmiş feildir, onu əvəzlikdir, zərfdir. Əsas nitq hissələri dediyinə görə, baxaq, əsas nitq hissələrinə aid isim, sifət, say, əvəzlik, feil, zərf işlənmişdir hamısı. Demək 3 doğrudur. 4-ə, əvəzlik tamamlığın ifadə vasitəsidir. Viran etmişdilər. Nəyi? Onu dönə talayaraq. Demək, burada bəli, onu əvəzlik düzgündür. Tamamlığın ifadə vasitəsidir. Bunu da ona görə bildim ki, bəzən qarışdırırlar uşaqlar, deyirlər ki, müəllimə, bu feili bağlama tərkibinin yəni tərkibinə daxildir yoxsa yox, bunu xəbərlə əlaqələndirib tapa bilərsiniz. Onu viran etmişdilər deyə bilirəmsə, demək onu burada müstəqil cümlə üzvüdür. Yalnız bir məqamda təsriflənən feildən istifadə edilmişdi. Burada yalnız bir məqamda təsriflənən feildən istifadə, heç ümumiyyətlə təsriflənən feil yoxdur burada. Yox, dönə-dönə talayaraq. Aha, ıb var burada, feili bağlama var. Bir məqamda demək istifadə, yalnız bir məqamda təsriflənən deyir. Aha, təsriflənməyənə baxdım. Mən viran etmişdilər. Bir təsriflənən feil, hücum çəkmişdilər. Bu da bir təsriflənən feil. 1 yox, 2 məqamda istifadə olunmuşdu. 5-də yanlışdır. Demək cavab oldu 1, 2, 5, cavab olur A variantı. 2-yə keçdik. Klasteri tamamlayan nümunələri istəyir bizdən. Zərf işlənmişdi. Yer zərfi istəyir. Ev sahibi qonaqları içəri dəvət etdi. Onların ailəsi artıq illərdir ki, kənddən köçmüşdü. Burada kənddən sözü isimdir uşaqlar. Ona görə bu yer zərfi ola bilməz. Bura mənim vətənim, dünyanın ən gözəl güşəsidir. Bura əlavəli işlənmişdi. Burada yer zərfidir. 2-ni götürürəm. Yazın gəlişi ilə çəmənliklər əlvan çiçəklərlə bəzənmişdi. Burada ümumiyyətlə yoxdur. Binanın təmir gedən hissəsi aşağıdadır. Bəli, harada da aşağıdadır. 4 də aşağı, yuxarı ümumiyyətlə zərfdir götürürəm. Təyyarə səbah səhər saatlarında Londona gedəcək. Demək, burada olacaq 2 ilə 4 uşaqlar. Cavab olacaq D variantı. 3-ə baxıram. Klasterdəki uyğunluğu müəyyən edin. Yerinə görə nəfis sözünün sinonimidir. Uşaqlar, nəfs sözü var. Bir də nəfis sözü var. Bax, bunlar fərqli-fərqli anlayışlardır. Nəfs sözü insanın tamahını idarə etməsi, belə deyək. Nəfis sözü isə zərif mənasındadır. Burada bizdən nəfis, yəni ikincini istəyir bizdən. Sinonimi istəyirsə zərif sözünü bəli götürə bilərəm. Tamah sözü yenə də deydim, nəfis mənasındadır. Üzr istəyirəm, bir dəqiqə, nəfs mənasındadır. Ona görə götürmürəm. İncəlik sözünü də götürmürəm. Uyğun gəlmir, yəni. Yerinə görə təcrübəli sözünün antonimidir. Təcrübəli sözü bir işi dəqiq bilən insana deyirlər, puxtələşmiş insana deyirlər. Təcrübəsiz sözü ilə ola bilməz. Çünki təcrübə sözü ikisinin də köküdür və deyirdi ki, kök eynidirsə, biz burada şəkilcə ümumiyyətlə baxmırıq və təcrübəli, təcrübəsiz antonim hesab olunmur. Uyğunluq istədiyinə görə bizdən buradan xamı götürürəm, buradan da naşını götürürəm. Eyni mənaya gəlir, yəni. 1, 4, 6 cavab olur C variantı. 4-ə baxıram. Hansı sözlərin yazılışında 2 səhvə yol verilmişdir? Uşaqlar, alimlik etməyə ehtiyac yoxdur. Orfoqrafiya suallarını əgər görürsünüzsə, bilmədiyiniz bir söz varsa, mütləq şəkildə variant çıxmaqla tapın. 2 səhvə yol vermişdir. Baxıram ki, kirpik sözünü həmişə kirpi sözü ilə yadımızda saxlayırıq. Ona görə 2 doğrudur. 2 doğrudursa gəlin 2-ləri ümumiyyətlə çıxaq. A-nı çıxıram, B-ni çıxıram, C-ni çıxıram. Bir sözdən 3 varianta çıxa bildim. Aha. Sonra baxıram. Əqraba sözünü biz çox dəfələrlə deyirik ki, bəzi qohumlarımız var ki, onlar əqrəb kimi sancır insanı. Ona görə əqraba sözünü əqrəb sözü ilə yadımızda saxlayırıq elə. Demək 5-də 1 səhvə yol verilmişdi.
Ona görə 2 səhvə yol verilən istəyirsə 5-i də çıxıram, yəni burada. 5-i də çıxıramsa cavab qalır D variantı. Amma yenə də baxaq və uyğun olaraq izah eləyək ki, nəyə görə. Mozaika sözündə mozaika A ondan ifadə olunmalı idi. Burada Y olmalı deyildi. Mozaika olmalı idi. Bəli, bir doğrudur. Sonra baxıram 2 yəni fərqli məqam var da. Sonra 3-ə baxıram. Dekorasiya sözündə dekorasiya olmalı idi. Burada i unudulub. 3-də götürürəm. Sonra baxıram 6-ya. Kompozisiya sözündə kompozisiya olmalı idi uşaqlar. Bu da doğrudur. Yəni şərti ödəyir. 1, 3, 6 cavab olacaq D variantı. 5-də nümunədəki nöqtələrin yerinə hansı sözlər əlavə olunsa qrammatik norma pozulmaz. Aha, sizə burada qrammatik normanın pozuntusu halı ilə, yəni biraz qorxuda biliblər, amma çox asan sualdır. Ağdam şəhərinin mərkəzində bina tikilir. Baxıram bina tikilir. Bina təkdədir. Bir sıradan sonra gələn isim necə olmalıdır? Cəmdə olmalıdır. Ona görə mən burada cəm isim görməli idim. Biri yəni əlavə eləsəm pozulacaq. 1 olmaz. 2-yə baxıram 2-ni qoya bilərəm. 3-ə baxıram bir neçəni qoya bilərəm. 4-ə baxıram hündür-hündür. Eyni sifətin təkrarından sonra gələn isim cəmdə olmalıdır. Ona görə bunu da çıxıram. Çox mərtəbəli sözündə qoya bilirəm. 2, 3, 5 cavab olur A variantı. 6. Uyğunluğun pozulduğu nümunəni müəyyən edim. Can yandırmaq yalnız məcazi mənada işlənən birləşmədir. Bəli, doğrudur. Pozulduğu deyirsə götürmürəm. Burnun ucu göynəmək yerinə görə həqiqi, həm də məcazi. Yerinə görə həm həqiqi məna da ifadə edə bilən birləşmədir, həm məcazi, həm həqiqi. Bəli, doğrudur. Darıxmaq mənasında bir də şaxtadan burnun ucu göynədir. Kömək etmək, əl tutmaq ifadəsi ilə yaxın mənalı frazeoloji birləşmədir. Yaxın mənalı deyirsə uşaqlar sinonim nəzərdə tutur da, mən bunu götürə bilmərəm. Yəni bu uyğunluq pozulub burada. Kömək etmək həqiqi mənadadır, əl tutmaq məcazi mənadadır. Bəli, cavab olacaq C variantı. Başa vurmaq 2 fərqli məna bildirən frazeoloji birləşmədir. Başa vurmağın ümumiyyətlə 3 mənası var. Bir mənası həqiqi mənadadır, 2 mənası məcazi mənadadır. Məcazi mənaların deyim sizə. Biri işi tamamlamaq mənasındadır. Bir də kiminsə başına qaxınc eləmək. Elədiyin hərəkəti dəfələrlə eləyirsən, kiməsə yaxşılıq və başa vurursan onu, qaxınc edirsən. Ona görə D də düzgündür. Doğrudur yəni. Sonra Y-yə baxıram. Çiçəyə çırtlamaq sevinmək mənasında işlənən sabit birləşmədir. Mənasında işlənən deyir uşaqlar. Demir ki, yəni yaxın mənalıdır. Ona görə Y də doğrudur. 7. Təyinin feili birləşmə ilə ifadə olunduğu cümləni müəyyən edin. Solmaz, solmuş çiçəkləri yeniləri ilə əvəz etdi. Nə etdi, əvəz etdi? Kim solmaz? Nəyi çiçəkləri? Hansı çiçəkləri? Solmuş çiçəkləri. Burada feili birləşmə dediyinə görə mən burada feili birləşmə görmədim. Ona görə A-nı çıxıram. Nəfsinə qalib gələnlər ən böyük mübarizənin qalibləridir. Mübarizənin qalibləridir. Kim? Nəfsinə qalib gələnlər böyük mübarizənin qalibləridir. Burada nəfsinə qalib gələnlər, bəli, tərkib yaradıb, amma mübtədadır. Oxumuş adamın təcrübəsi də zəngin olar. Zəngin olar. Nə? Adamın təcrübəsi, hansı? Oxumuş adamın təcrübəsi. Ona görə C variantında çıxıram. Sözünü deməyi bacaran insanlar cəsur hesab olunurlar. Baxın, burada insanlar hesab olunurlar. Hansı insanlar? Cəsur hesab olunur. Necə? Sözünü deməyi bacaran. Bax, D variantı olacaq cavab burada. Təltif olundu. Kim? Zeynəb Xanlarova. Hansı Zeynəb Xanlarova? Xalq artisti. Nə ilə? Mükafatla təltif olundu. Y variantında da görürsünüz ki, ümumiyyətlə feili birləşmə yoxdur. Keçək növbəti suala. 8-ci suala. Tərkibində bütün köməkçi nitq hissələrinə aid sözlərin işləndiyi yol boyunca qoşma. Əskərlər sanki modal söz. Gözlərini belə qırpmırdılar ədat. Görürsünüz ki, burada nida görmədim mən, burada bağlayıcı görmədim mən. Bəh-bəh vətənin bu neft qoxusu üçün belə darıxmışdım. Bəh-bəh nida işlənmişdi. Üçün qoşma işlənmişdi. Burada isə belə qoxusu üçün belə darıxmışdım. Ədat işlənmişdi. Çıxıram, çünki 3 dənəsi işlənib. Aha, deməli, aha nida. Deməli, modal söz. Sən də bağlayıcı. Ancaq qələmlə yazmağın tərəfdarısan, yalnız qələmlə yazmağın tərəfdarısan ədat. Qələm ilə qoşma. Görürsünüz, burada hamısı iştirak eləmişdi. Modal sözdə, nida da, bağlayıcı da, ədat da, qoşma da hamısı var. Cavab C variantıdır. Şübhəsiz sənin bu məsuliyyətsizliyin də cəzasız qalmayacaq. Cavab C olsa da D-ni, Y-ni də izah edeyim hər ehtimala qarşı. Şübhəsiz burada uşaqlar modal sözdür. Modal. Məsuliyyətsizliyinin də bağlayıcıdır. Çıxıram. Şairin məhəbbətə dair şeirlərində məhəbbətə dair aid qoşmadır uşaqlar. Eşqin də sədaları bağlayıcıdır. Burada da ikisi iştirak eləmişdir. Çıxıram.
Məncə aydın olmayan bir şey qalmadı. Cavab C variantı idi. 9. Hansı mürəkkəb adın yazılışında səhvə yol verilmişdir? 8 mart əgər ki əlamətdar günlərdə birinci söz hərflə yazılırsa, ikinci söz böyüklə yazılmalıdır. Hərflə yazılırsa əgər birinci böyüklə, ikinci isə kiçiklə yazılmalıdır. Yox, əgər bu formada olsaydı, o zaman ikinci mart sözünü mən böyüklə yazardım. A da doğrudur yəni. Azərbaycan Xalq Cümhuriyyəti AXC böyüklə yazılır. Fətəli xan Xoyski, xan sözü əgər ortada və sonda gəlirsə, kiçiklə yazılır, doğrudur. Xan qızı Natəvan, qızı, oğlu, üzrə, adına kimi sözlər varsa, mürəkkəb adın tərkibində kiçiklə yazılır. Ona görə bu doğrudur. Yanlışdır. Doğrudur deyirəm. Tofiq Bəhramov adına və adına sözü. Respublika stadionu, bu da doğrudur. Demək, cavab oldu 9-da D. 10. Tərkibində idiymiş köməkçi sözlərindən hissəciklərindən biri olan sözlərdir. Hissəciklərindən biri olan. Gələrmiş sözündə imiş var, götürürəm. Görüşdük sözündə burada yoxdur. Qaralmışdı sözündə var. Satılmışsa sözündə satılmış isə. Burada var da. 2-də var. Sonra idi imiş, isə demədi. Aha. Bax, burada idi imiş deyir. İsə demir ki, 2-ni çıxıram. Qovuşdu sözündə 4-ü çıxıram. Burada sovuşdu daha doğrusu sözündə. D-şudi keçmiş zamanda, gətirirmiş sözündə bəli, burada da imiş var. Çünki zaman şəkilçisindən. Bax, burada sözün kökü gətir deyə ir. Burada zaman, miş, demək, imiş şəkilçisidir. Demək, 1, 5, 6 cavab C variantı. Keçək mətnə uşaqlar. Mətndə burada nə istəyir bizdən? Ən çətin qələbə mətnidir. Mətn çox maraqlı idi. Həddindən artıq maraqlı idi. Və siz əgər mətnlə tanış deyilsinizsə, ekranı saxlayıb mətnlə tanış olub, daha sonra cavablarınızı mənimlə yoxlaya bilərsiniz. Gəlin baxaq 11-ci suala. Üzərində rəqəm yazılmış sözlərə əsasən cədvəldə uyğun olmayan bəndləri müəyyən edin. Gəlin həqiqi məcazi olmaqlarına baxaq. Qələmi dəyişdim rəngini. Burada üzərində rəqəm yazılmış. Ən kiçik xətaları, kiçik boşqab ola bilər, kiçik əşya ola bilər. Bu məcazi mənadadır. Demək, bu məcazi. Sonra ağır cəza, ağır çanta ola bilər. Bu da məcazi mənadadır, amma ağır cəza məcazidir. Sonra gələk 3-cüyə. 3-də nə istəyir bizdən? Tənha yaşayan həqiqi mənadadır. Sonra 4 hardadır? 4 ədalətli rəhbər həqiqi mənadadır. Mərhəmətli qardaş həqiqi mənadadır. Demək, 1 ilə 2 yalnız məcazi mənadadır, qalanları həqiqi mənadadır. Gəlin, indi burada baxaq. Demək, kiçik məcazi mənadadır, doğrudur. Bu da məcazi mənadadır. Tənha, demək, həqiqi mənaydı, poetikdir. Burada yanlışdır. İnformativ, bura doğrudur. Keçdik indi fərqli funksiyalarına. Kiçik sözündə Vatikan kiçik əraziyə malik ölkə olsa da, orada kiçik məcazi mənadadır, burada doğrudur. Bəli, fərqli funksiyada, yəni həqiqi mənada işlənmişdir burada. Orada ağır poetika idi, burada ağır yükü, bəli, bu da doğrudur. Tənha sözü ümumiyyətlə yanlış idi, bunu götürürəm. Çünki elə birincidən pozulub. Ədalətli informativ funksiyadaydı. Ədalətli şah, burada yanlışdır. Hər ikisi, yəni informativ funksiyadadır. Mərhəmətli informativ idi, burada da mərhəmətli Koroğlu Mehdər Murtuza bağışladı. Bu da yəni həqiqi mənada, halbuki məcazi məna verməli idi. Ona görə buradan yanlışı götürürəm 3, 4, 5 cavab olur Y variantı. 12. Mətnə əsasən səbəbini müəyyən etmək mümkündür. Mümkündür. Aha. Hökmdarın sərkərdəni yanına çağırmasının səbəbi, bəli, mümkündür. Çünki o çox həddindən artıq insanlara təkəbbürlü davranırdı. Var bunun. Müdrik kişinin bağbanlıq etməsinin səbəbi yox idi. Yəni, gəlin bir demək, 2-ni çıxaq, 2 variantları çıxaq. Aha. Sərkərdənin davranışının dəyişməsini, bəli. Çünki ölkələri fəth edirdi, gözünə heç nə görünmürdü. Var. Hökmdarın sərkərdəni müdrikin yanına göndərməsini göndərmir. O özü gedir. 4 yanlışdır. Cavab qalır Y variantı, amma 5-ə də baxaq. Sərkərdənin təkəbbürlü davranışını yenə də deyirəm, ölkələri ala bilməyəcəyi bir qala olmadığı üçün həddindən artıq təkəbbürlü olmuşdu. Cavab 12-də 1, 3, 5 Y variantı. Mətnin ideyasını əks etdirmir. Həqiqi güc qılıncın itiliyində deyil, qəzəbi cilovlamaq bacarığındadır. Bu doğrudur, əks etdirir. Həqiqi böyüklük qorxu yaratmaqla deyil, hörmət qazanmaqla gizlənir, qazanmaqda gizlənir, doğrudur. Ən böyük Fatih min qala zəbt edən yox, bir könüldə gizlənəndir, doğrudur.
Zəfəri təsadüfə buraxan kəs məğlubiyyəti öz əli ilə imzalamış olur. Ümumiyyətlə burada təsadüfə buraxma kimi bir şey yox idi. Mətnin ideyası da bizə nə qədər güclü olursansa ol, insanların qəlbini fəth etmədinsə, ən cılız, ən kiçik insansan mənasına gəlir. Yəni zorla əyilmiş boyun sənə heç vaxt yəni dara düşdüyündə mərhəmət göstərməz, səni heç vaxt sevməz. Zora əsasından qələbə müvəqqəti, sevgi ilə qazanılan zəfər isə əbədidir. Bəli, buradan çıxan nəticə bu idi. Demək 13-də oldu cavab D. 14. Mətndəki nöqtələrin yerinə uyğun fikirlər göstərin. Mətnə yenidən istinad etməliyik. Mətndə nöqtələrin bu deyir ki, ala bilməyəcəyin bir qala yoxdur. Hökmdar müdrikcəsinə gülümsəyir, deyir ki, bəli var, insan qəlbi. Bu sözlər sərkərdənin nöqtə-nöqtə təbii ki, qüruruna toxuna bilər. Nə edə bilər ki? Qüruruna toxundu, ruhdan düşməsinə səbəb oldu, yox, ikiləri çıxırıq. Təkəbbürünü sarsıtdı, bəli, qorxu hissi oyatdı. Ümumiyyətlə qorxu bilməz insan idi. Yanlışdı. Nüfuzuna ciddi təsir etdi, yox. 1-3. Cavab C variantı. Mətnə əsasən cədvəldə uyğun fikirləri göstərin. Doğrudur. Hökmdar ən çətin qələbəni nəfsin islahında görürdü. Bəli, bu doğrudur. Sərkərdə müdrikin yanında ondan məsləhət almaq üçün getmişdi. Baxın uşaqlar, bu incə məqama fikir verin. Yanına demək, gücünü sübut etmək, hər kəs özünə tabe edə bildiyini göstərmək üçün gedir. Hələ də yəni hökmdar ona deyəndə ki, sən insan qəlbini fəth etməzsən, etdiklərin yanlışdır, ondan nəticə çıxarmır. Demək, bu yanlışdır, doğru deyil. Hökmdar həqiqi qəhrəmanlığın fiziki güclə ölçüdür. Fiziki güclə yox, daxili inamla, bir kəsin ona sevgisi ilə ölçürdü. Bu, bir dəqiqə, bu yanlışdır. Demək, keçdik bu tərəfə. Sərkərdənin insanları özünə tabe etmə üslubu qorxuya əsaslanırdı. Bəli, sərkərdədə belə idi, qorxuya əsaslanırdı. 4 doğrudur. Hökmdar sərkərdəni hərbi uğursuzluğuna görə tənqid edirdi, yanlışdır. Yəni sadəcə insanların qəlbini deyirdi, fəth edə bilməmsən. Sərkərdə hadisələrdə nəticə çıxarmağı bacarmırdı. Sonda əslində bacarır, belə deyək də. 1-dən 1, 5, 6. Yəni 15-də hökmdar sərkərdəni hərbi uğursuzluğuna görə tənqid edirdi. Yox, sərkərdənin insanları özünə tabe etmə üslubu, qorxuya əsaslanır. Bu doğrudur, bəli. Sərkərdə hadisələrdə nəticə çıxarmağı bacarmırdı. Yox, bacarır. 5, 6 yanlışdan götürürəm. Doğrudan da 1-i götürürəm. Cavab olur 1, 5, 6 B variantı. 16. Mətnə əsasən klassiyeri tamamlayan fikir. Müdrik qoca təmkinli idi. Sonra yaza bilərik ki, müdrik idi. Sonra mərhəmətli idi. Qorxmaz idi. Və s. yaza bilərik yəni. 17. Altına xətt çəkilmiş cümləni mətnin üslubu səcəvi xüsusiyyətlərinə uyğun şəkildə genişləndirərək yenidən yazın. Altına xətt çəkilmiş cümləyə baxaq, uşaqlar. Ondan sonra sərkərdə bu cavabdan daha da hiddətlənib qılıncını çəkdi. Sərkərdə bu kəskin cavabdan sonra cin atına minərək, beyninə qan vuraraq, beyninə qan vuraraq. Yəni, əsəbləşməyin mənalarını yazın uşaqlar burada. Frazeoloji birləşməklə ifadə eləyin. Qılıncını çəkdi. 18. Mətnə əsasən cədvəli tamamlayan fikirləri yazın. Problem burada nə idi? Sərkərdənin təkəbbürlü olması uşaqlar. Təkəbbürlü olması sərkərdənin. Problemi aşkar edən obraz hökmdar idi. Problemin həllinə kömək edən obraz da qoca idi, bəli. Keçək 19-cu suala. 19-da deyir ki, mətnin hər 3 tərkib hissəsini əhatə edən plan bəndləri yazın. Giriş hissədə nədən bəhs olunurdu uşaqlar? Baxaq. Giriş hissəyə. Bir dəqiqə. Yerləri dəyişdi bunların. Aha. Burada giriş hissədə, ən çətin qələbədə sərkərdənin təkəbbürlülüyü. Belə yaza bilərik. Sərkərdənin təkəbbürlü olması. Sərkərdənin təkəbbürlü olması. Əsas hissədə nədən bəhs olunurdu? Hökmdarın, belə yaza bilərsiniz. Demək, hökmdarın və qocanın nəsiyyəti. Hökmdarın məsləhəti, belə yaza bilərsiniz. Nəticə hissəsində, xəbərdarlığı, belə də yaza bilərsiniz. Padşahın xəbərdarlığı. Nəticə hissəsində isə, demək,
Sərkədə sarı tamamilə insan kimi döndü. Artıq əskənədə. Bax, indi isə ən gizimli qalanı insan. İnsan demək, belə deyək də, sərkərdənin insan qəlbini fəth etməsi, insanların qəlbini fəth etməsi və yaxud da yaza bilərsiniz ki, sərkərdənin yanlışını anlaması yaza bilərsiniz. 20-də mətnin əvvəlində işarə qoymuş sözlərin kontekstə uyğun mənasını müəyyən edin. Baxaq bura. Burada nə istəyir bizdən? Təkəbbür sözüdür. Sərkərdənin qəlbində təkəbbür toxumu əkmişdi. Bir də sarsıntı sözüdür. Ruhunda bir sarsıntı hiss olunmuşdu. Təkəbbür bu isimdir. Təkəbbürlü sözü deyil burada. Təkəbbür sözüdür də. Hə, təkəbbür sözü də uşaqlar özünü bəyənmə mənasındadır. Yəni kontekstə uyğun mənasını müəyyən et deyirsə, özünü bəyənmə və yaxud da iddia yaza bilərik. İddia yaza bilərik. Sonra lovğalıq yaza bilərik. Lovğalıq. Sonra burada hansı söz idi bir dəqiqə unutdum. Sarsıntı sözüdür. Sarsıntı sözünün mənası yəni belə deyək də, ruhi əzab deyək də buna. Ruhi əzab. Sonra keçək göy qurşağı. Maraqlı mətn idi. Göy qurşağı mətninlə də tanış deyilsinizsə, mətni oxuyub, yəni videonu saxlayıb mətnlə tanış olub, daha sonra suallarınızı mənimlə cavablandıra bilərsiniz. 21. Mətnə əsasən, siz əgər bu videonu izləyirsinizsə, bu videodan bəhrələndisinizsə, videonu bəyənməyi, kanala abunə olmağı, şərh yazmağı unutmayın. Və öz fikirlərinizi bölüşə bilərsiniz şərh bölməsində. Ümumiyyətlə imtahan sizə necə gəldi? Çətin idimi, asan idimi? Açıq sualları cavablandırmaqda hansı yöndə çətinliyiniz varsa, aşağıda şərh bölməsində yaza bilərsiniz. Mətnə əsasən aşağıdakı cümlələri tamamlayan fikri müəyyən edin. Qədim xalqlara görə göy qurşağı, bax burada yazıb, qədim xalqların göy qurşağı yerlə göyü birləşdirən yol, tanrıların mesajı, bərəkətin müjdəçisi hesab olunurdu. Bərəkətdən xəbər verirdi, səma ilə yeri birləşdirən vasitə, tanrıların yer üzərində xəbərdarlığı. 1, 2, 4 cavab olacaq C variantı. 22. Hər şey günəş şüalarının yağış damcıları ilə qarşılaşmasından sonra başlayır fikrini. Əvvəlində rəqəm yazılmış hansı cümlədən sonra yazmaq daha məqsədə uyğun olar? Baxaq burada. Demək, göy qurşan yaraması həm sadəmdir. Birə yazmaq olmaz uşaqlar. İşıq şousudur. Bu rəng hadisəsində təbiətin bizə təqdim edən ən böyük, hər şey günəşdən yox. 2-də göy qurşağının yaraması həm sadə, həm də heyrancı bir prosesdir. Gördüyümüz günəş olan yağış damcıları qarşılaşmasında bizim ağrıda gördüyümüz günəş işığı. Aha. 3 işıq damcıya daxil olur. Bunu 3-dən desəydi ki, hansı demək, qabağında, qarşısında hansı rəqəm yazılmış cümlədən əvvələ artırmaq olar, 3 yazardım. Yəni, bura artırardım. Yox, deyir ki, bizə fikri əvvəldə rəqəm yazılmış hansı cümlədən sonra yazmaq daha məqsədə uyğundur. Yəni, bundan sonra yazmaq daha məqsədə uyğundur. 2. Cavab olacaq Y variantı, uşaqlar. Keçdik 23-də. Mətnə əsasən yanlış fikri müəyyən edin. Burada müşahidəçinin arxası günəşə doğru olduqda qarşı tərəfdəki göy qurşağını seyr etmək mümkündür. Bu doğru fikir idi, uşaqlar. Göy qurşağının qövsvari görünməsi onun həqiqi formasını əks etdirmir. Bu da doğruydu. Yəni, bax, burada deyirdi də, qövsvari deyir ki, bir dəqiqə həmin hissəni tapılım, qövsün diametri müəyyəndir. Onu qövs şəklində görsəydə göy qurşağı əslində tam bir çevrədir. Sadəcə deyir ki, çevrənin aşağı hissəsində bizdən gizlədir. Və deyir, göy qurşağı hər bir müşahidə üçün fərqlidir. Yəni, hər kəs rəqsin dayandığı nöqtədən fərqli bucaq altında görür. Bu doğruydu. İşıq şüalarının gözə çarpma bucağı hər kəs üçün eyni olduğundan, hər kəs eyni göy qurşağını seyr edir. Bu yanlış fikir idi. Burada deyirdi, bu səbəbdən heç bir insan, altına xətt çəkirəm, göy qurşağını eyni görmür. Hər kəsin gözünə özünə məxsus bir rəng dünyası canlanır. Bəli. Demək, yer səthinin maneə yaratması nəticəsində göy qurşağı çevrəsinin bir hissəsi görünür. Bu yanlışdır. Dayanılan nöqtənin fərqli olması rəng çalar. Bu doğrudur, yəni daha doğrusu. Bu da doğrudur. D də doğrudur, Y də doğrudur, uşaqlar. Yəni bizdən yanlışı istədiyinə görə cavab olacaq C 23-də. 24. Mətnə əsasən cədvələ uyğun olmayan fikirləri müəyyən edin. Olmayan fikri. Yağış damcıları günəş işığını öz daxilində sındırıb əks etdirir. Ağ rəngli günəş işığının daxilində gizlənən 7 rəng çallar üzə çıxır. Bu doğrudur. Yeni çıxıram. Qırmızıdan bənövşəyə doğru düzülən məşhur 7 rəng formalaşır. Burada yazmışdı bunu ki,
Səmada qırmızıdan bənövşəyə doğru 7 rəng. Burada var idi. Təbiət 3-də təbiətin ən gözəl hadisələrindən olan göy qurşağı mənzərəsi yaranır. Bu da doğrudur. Geri qayıdan işıq şüaları müşahidəçi üçün görüntünü tamamlayır. Doğrudur. Göy üzü günəş işığını tamamilə udur və havanı birdən-birə soyudur. Belə bir fikir yox idi. Cavab olacaq C variantı. 25. Əvvəldə işarələr qoymuş hansı cümlədə məcazi məna işlənməmişdi? Aha, biz burada üzərində iş apardıq deyə qələmi dəyişim, sizə daha aydın olsun. Üzərində rəqəm deyir, yoxsa əvvəldə işarə qoyulmuş. Aha, bir bunu nəzərdə tutur, bir bunu nəzərdə tutur. Bunu nəzərdə tutur və bunu nəzərdə tutur. Buradan başlayaq. Göy qurşağı sadəcə meteoroloji hadisə deyil, həm də təbiətin bizə gülümsəməsidir. Təbiətin gülümsəməsi məcazidir. İnsanlıq tarixi boyunca bu təbiət hadisəsi müxtəlif mənalar yüklənmişdir. Məna yüklənməyi demək məcazidir. Bu səbəbdən heç bir insan eyni göy qurşağını görmür. Hər kəsin gözündə özünə məxsus bir rəng dünyası canlanır, məcazidir. Bu hadisəni seyr etməyin özünə məxsus qaydası var, həqiqidir. Gəlin baxaq bu tərəfə də. Təbiətin ən zərif görüntülərindən biri olan göy qurşağı əsrlər boyu həm əfsanələrin mövzusu, həm də insanların sevinc mənbəyi olmuşdu, məcazidir. Demək, cavab olacaq orada. Bu hansı işarə idi? Bu işarə, bax bu. Gəlin baxaq. Aha, cavab D variantı. 26. Mətnin son cümləsini məzmununa uyğun şəkildə tamamlayıb yazın. Mətnin son cümləsinə diqqət edək. Deyir ki, göy qurşağı təbiətin estetik gözəlliyinin üzə çıxdığı nadir bir şahesərdir. Bizə isə sadəcə bu gözəllikdən zövq almaq qalır. Bizə isə bu mənzərədən və yaxud da hadisədən zövq almaq qalır. Sonra yazaq 27-ni. Mətndə tünd qara hərflərlə verilmiş cümlənin mətnin üslubu fərqli xüsusiyyətlərində yazın. Üslubdan fərqli. Baxaq burada. Bu optik fonemenin müşahidə bucağı günəş şüaları ilə müşahidəsinin baxış oxu arasında təxminən 42 dərəcəlik sabit künc təşkil edir. Bu da həndəsə olaraq qövsün diametrini müəyyən edir. Görürsünüz ki, burada elmi üslubun xüsusiyyətləri var uşaqlar. Elmi üslub. Elmi üslubun xüsusiyyətlərinin içərisində dəqiqlik, konkretlik, bunları yaza bilərik. Termin istifadəsi və yaxud da ən əsası elə. 28. Bəzən sadə elementlərin müəyyən nizamla qarşılaşması təbiət möcüzəsi yarada bilər fikrini mətnin məzmunu ilə əlaqələndirin. Sadə elementlərin müəyyən nizamla qarşılaşması, burada uşaqlar müəyyən nizamla qarşılaşma, yağış damcıları deyir ki, sehirli süzgəc rolunu oynayaraq gizli rəngləri üzə çıxarır. İşıq damcıya daxil olur, onun daxilində sınır və geri qayıdarkən rəngli parçalara. Belə ki, səmada səma körpüsü yaranır, yəni göy qurşağı yaranır. Bax, bu cümləni bura yazmalı idiniz. 29. Mətnin başlığını poetik, obrazlı şəkildə tamamlayan ifadə yazın. Bunu necə yaza bilərik? Baxaq görək mətnin başlığı. Göy qurşağı, nöqtə qoyub nə yaza bilərik? Məsələn, yağışın hədiyyəsi yaza bilərik. Məsələn, yağışın hədiyyəsi, səmanın möcüzəsi, və yaxud da səmanın yaratdığı möcüzə deyək də. Yaratdığı möcüzə. 30. Mətnə əsasən cədvəl tamamlayan fikirləri yazın. 30-da mətnə əsasən cədvəl tamamlayan müddəanı təsdiq edən fakt, göy qurşağı haqqında həm əfsanəvi fikirlər, həm də elmi yanaşmalar var. Əfsanəvi fikirlər, bax burada, qədim xalqlar nə fikirləşirdilər? Göy qurşağını yerlə birləşdirən yol, tanrıların mesajı, bərəkətin müjdəsi hesab olunurdu. Müasir dövrdə isə göy qurşağı həm də təbiətin saflığının rəmzi hesab olunurdu. Şəhərlərin səs-küyündən uzaqda, yağış damcılan şəlalələr kənarında möcüzəni seyr etmək insanlara daxili rahatlıq bəxş edirdi. Məsələn, bunu yaza bilərdiniz bura. Birinci hissəyə. İkinci hissəyə isə, bax, burada açıqlamasını vermişdi. Elmi açıqlamasını vermişdi uşaqlar. Deyir ki, işıq daxil olur və işığın daxil olması nəticəsində yağış damcıları ilə sehirli süzgəc rolunu oynayır. Bax, bunu da bu hissəyə əsaslandırma şəklində, fakt şəklində yaza bilərdiniz. Bu qədər 10-cu sinifin OTK sınağının izahı bu qədər. Siz videonu izlədinizsə, yenə deyirəm, videonu bəyənməyi, kanala abunə olmağı, şərh yazmağı, fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Sağ olun, sağlıqla qalın.